Şaxta baba xoş gəlib. Qopdu bayırda tufan, uğuldadı yel, boran, döyüldü pəncərə bərk, açdı qapını külək. Yelləndi çilçıraqlar, doldu evə soyuq qar. Aha, aha, deyəsən, Şaxta babadır gələn. Saç-saqqalı tamama, başında qardan papaq. Girdi evə bir qoca, boyu çinardan uca, yapıntısı buz kimi, parlayır ulduz kimi. Qotazlı qar xurcunu, uşaqlar görcək bunu, alıb dövrəyə həmən, tutdular ətəyindən. Şaxta baba, Şaxta can, hardasan bu vaxtacan?